Füzuli, Zəngilan, Qubadlı, Ağdam. Bunlar qayıdıbsa, təbii ki Şuşa, təbii ki Xocalı da qayıdacaq. Mən buna əminəm və ümidlə gözləyirik ki, Xocalı da qayıdacaq və biz Xocalımıza qovuşacaq. Mən özüm müəllimə işləyirəm. Xocalıya qayıdacam, Xocalı da öz məktəbimizdə, Xocalı məktəbində müəllimə işləyəcəm. İnşallah tezliklə mən Xocalıya qayıdaq. Atamın, qardaşlarımın harada dəfn olub, onların meyitlərini tapaq. Adətən ənəyə uyğun olaraq onları dəfn eləyək. Xocalıda inşallah gedərik. Mənim məktəbimi də çəkərsiniz, yaşadığım evi də çəkərsiniz inşallah, Allahın izni ilə. Uşaqlığımı da orada sizə danışaram, yəqin orada xoş xatirələrimi danışaram innən belə. O çəklişdə inşallah xoş xatirələrimi danışaram, uşaqlığımın yaxşı tərəfini danışaram. Soyqırımda olduğu kimi yox. İnşallah Allahın izni ilə. Qayıtmaq, o havanı təzdən udmaq, o bulaqların suyundan içmək. Rus bulağı, Yelmar bulağı, hər bulağın özünün adı vardı. O Kəti dağını falan görməyi mən çox istəyərdim. Yəni, o meşəni, o hava, bu havanı görmək istəyərdim. Azərbaycan igidləri, oğulları bir daha Azərbaycanın Qarabağdan ibarət olduğunu sübut etdi. Mən həqiqətən də qürurlandım, fəxr etdim. Bütün Azərbaycan oğulları bir daha sübut etdi ki, Qarabağ Azərbaycandır, Xocalı Azərbaycandır. Bu hadisə unudulsa, o sanki həmən o öldürülmüş insanları yenidən öldürmək demək olacaq. Biz buna yol verməməliyik, bu hadisələri yadda saxlamalıyıq, eyni zamanda əzmlə irəli getməliyik.